Qardaşlar, əyləşsələr çox gözəl olar elə bilirəm. Bilirəm, yorğunçuluq oldu, amma bir xatirə Həzrəti Peyğəmbər əyləşək, danışığa son qoyar, mən də çox oxumayacağım, çox da yormayacağım, 5 dəqiqə, 10 dəqiqə inşallah zəhmətimiz tamam inşallah. Muhammed o Ali Muhammedə bir ucalı sələvat. Hazreti Zehra'nın ruhu müqəddəsinə bir nurani sələvat. Tufani oldun, Erşe Xudanın mehmani oldun. Köylerde Ahmet, ya Resulallah, yerde Muhammed, ya Resulallah. Köylerde Ahmet, ya Resulallah, yerde Muhammed, yerde Muhammed, ya Resulallah, hamma baham. Köylerde Ahmet, ya Resulallah, yerde Muhammed. Bir dala kalma hammi köylerde Ahmet ya Resulallah yerde yerde Muhammed ya Resulallah bir de okuyacağım bana kulak ağzı ey nuri Kur'an sultan Şemsi hidayet, melayi irfan, deryayı eşkin, tufani oldun, erşe Xudanın mehmani oldun, köylerde Ya sesin kalksın ham eşitsin yerde Muhammed eşkalın sesinden köylerde Senden iman yağardı Köylerde Ahmet Yerde Muhammed Ya Resulallah Elim kaldır, elim bir defa kaldı Hamme Köylerde Ahmet Ya Resulallah
insanın açtı bendin kolundan seçtim behişte zillet yolundan evlerde Ahmet gelmemişten kabak neler baş verdi hamımız bilisiz hamımız alimsiz hamımız bahabersiz dünyada zalim eğilirdi üsyaniye insan sitemler düşmüştü candan sındırdı Kur'an zulmet hesarim körsetti halka eşkim baharim şöylerde nece bu zül bir daha kalmaz ya Muhammed ya Resulallah kulak asmamsan öz işindi ben mecbur elemerem bağdar elemerem mecbur değilsen ama bir eşki Resulullah hamı eşkilesin bu beyte keçen il obri il üç il her peygamberin viladetinde bu şiiri okumuşam bilirsen niye okumuşam çünkü köhnelidir bu şiir her defa isteyirler. Yaxşı qulaq as. Məlmətləyi təcəllayi ənvari izədəm Peyğəmbər deyir ha. Bəzi sözlər gəlizdir, amma oxuyacam, neynə, amma gözəl sözlər də var. Mən naşiri mübəlliqi ayin sərmədəm Mən sakinani ərşi əzimem gəllədəm Neyleşti? Ben Ali Seyid Ağa bir söz dedi. Dedi öz problemiyle cemaatı da narahat eleme de kardeş. Problemi var, hamının problemi var da. Bir cüre bir eyleştiren ki hamı bilsin ki bayrama gelmiş. Kırağdan namahrem eyleşer. Namahrem yani kadın yok ama mezhebe namahrem. Diğer bunların deyorsan eza meclislerdi. O bilinsin bizim şadlık meclisimizden eza meclisimiz. Hamı bir cüre eyleştiren ki bayram ehbar ruhiyesinde. Ben gelmişim cehennemi rızvana döndürem Ya Resulallah niye geldin mətləb nədir məqsəd nədir dilin qoblar da bilsinler Ben gelmişim behişti ben gelmişim cehennemi rızvana döndürem Ben gelmişim bu yeri gül sitane döndürem Aldan nimal cemaeti insane döndürem Yoldan çıkanları rehi Kur'an'a döndürem Peygamberim Huda tarafından müeyyedem Mün cöyde
İndi bildin niyə gəldi Peyğəmbər? Niyə gəldi? İndi buna bax. Təvəkkəl tüyəl Allah sındırmayacam. Hamısını oxuyacam. Bax. Qulaq as. Başıma dolandan qulaq as. İrfanda mən nihayəti təkrimə yetmişəm. Allah, sən kimsən ya Rəsulallah? Sən kimsən ya Rəsulallah? Allah sənə nə məqam verib? İrfanda mən nihayəti təkrimə yetmişəm. Qulaq sən ya Allah. Rəf-rəf ilə seyri rəfəti mərancə getmişəm. Əflakidə tərənnüm ləğlaç eşitmişəm. Bivasidə Allahla mən söhbət etmişəm. Fəxr-i rüsul xəlaiqə kullən səramədəm. Mən göydə əhmədəm yer üzündə. Muhammedəm. Qulaq as. Mən xaçəm. Peyğəmbərdir, mən xaçəm. Mən də sənin kimiyəm, torpaqdan gəlmişəm. Mən xaçəm, bəli uca əflakidəm başım. Yerdə Əli, ərşidə Cibril qardaşım. Ala bildim bunu mən, nə? Ala bilsədim, belə əhsən deməz, nə sənə? Mən xaçəm, bəli uca əflakidəm başım. Yerdə Əlidi, ərşidə Cəbrəil qardaşım. Yaran-ı həqdi bu işi ərzəndə yoldaşım. Ümmət qəmində cari olub bəs ki göz yaşım. Ayəman, ayəman, ayəman. Mən fərşiyəm, bəli elmi ərşə uzatmışam. Yerdən qanat seçib Fətəllaya çatmışam. Gördüm fələkdə nuri təcəllaya batmışam. Səs gəldi göyləri, mən sənə xatir yaratmışam. Allahu əkbər, qaba qovsəyim bilirsən nədir? Mən üzr istəyirəm, gərək bunu demeydim, onların sözüdür. Onlar deydi, da məcbur oldum, dedim. Qaba qovsəyim. Peyğəmbər gəldi, bir dənə yerə çatdı, qaba qovsəyim. Bir dənə ox miqdarında qaldı Allahla Peyğəmbərin vasitəsi. Allahu əkbər, Allahu əkbər. Ya Rəsulallah. Sən kimsən? Allah nə cəlalət verib sənə? Bu şeiri mən bilirsən niyə oxudum? Bir dənə bu beytindən ötürü. Axır bir dənə beytindən ötürü. Hədiyyəm, bundan qabaq oxuduqlarım hamısı bir yana. Hop, məsafədən ki gəldim bura. Hamıza mənim hədiyyəm bir dənə bu beytim olsun. Bax, bu cəlal, bu məqam, bu əzəmət, bu şərafət Peyğəmbər. İndi buna bax. İndi gör nə deyir, özü-özünə bax. Üzr istəyirəm, hamımızda. Peyğəmbər gör, nəcür öynir, bax. Xilqət! Xilqət yəni nə? Tamam yaradılmış aləm. Xilqət bu cilvəsi ilə sərata mənimkidir. Təhvil aldın. Peyğəmbər deyir, bu yaradılmış hamısı mənimdir, ya. Mənimkidir. Sonra nəyim var, ya Rəsuləllah? Xilqət bu cilvəsi ilə sərata mənimkidir. Quds o, Hicaz o, Məkkəv o, Mətha mənimkidir. Qosər mənimdir, Saqi o, Mina mənimkidir. Sonra nə sənindir, ya Rəsuləllah? Qurban olum eşqübə, hamısı qalsın bu yana. Bunların heç birinə iftihar eləmədi, hamısını oxuyacam. Xilqət bu sərvəri ilə xilqət, bu cilvəsi ilə sərapa mənim.
ata menimçidi, kolser menimdi, kolser menimdi, salgıyı mina menimçidi. Bu menzilet besimdi ki zehra menimçidi. Bu menzilet besimdi ki zehra menimçidi. Allah benim kurban olurum eşime. Yardıma sağlı. Programımda dördü ya Seyyid Reşit. Programımda dördü. Program bura kadar idim ama bu bes program geldi düştü zihnime bak. Haligi koni mekani zedu mendanem men. Eşkuya bak, eşku okuyacağım bak. Kurban olurum ya Fatıma Tezzehra senin ruhuna. Haligi koni mekani zedu mendanem men. Maliki arzu sevabu mehitabanem men. İki dünyanı yarattım yedi kudretle özüm. Erşu ferşe senedim vardı hakikatti sözüm. Kudaya sözün ne menedi? İki dünyanı yarattın sözün ne menedi? Dilem burada bilsin ama iş geleceksen bir nefer kalmasın. Hamı yarın kaldırıp ehsen diyecek bayramlı huzal. Haligi koni mekani zedu mennanem men. Maliki arzu semalu mehitabanem men. İki dünyanı yarattım yedi kudretle özüm. Erşu ferşe senedim vardı hakikatti sözüm. O zaman içi ne dünya bu ne ıgba var idi. Ne semavatu ne ersu ne müella var idi. Ne melaiş var idi onda ne hura var idi. Ne de cennati müella ile Tuba var idi. Yeryüzünde ne de İsa ne de Musa var idi. Ne Ali Şahi vilayet ne de Taha var idi. Adem'i helgeleyen vekde ne Havva var idi. Bir fakat men var idim. Bir de ki Zehra var idi. Bir fakat men var idim. Bir de ki Zehra. Nazidir o yer behişte. Derdime deva. Dine. Derdime deva. Ruhime safa. Hame. Derdime deva. Dine dine. Derdime deva. Muhammed. Ruhime safa. Derdime. Derdime deva. Ruhime. Dilli kardeşlerimiz var onlara bir dilli bir beyt hediye eyleyeydi. Ya Allah iftihari Adem'i tur itibari alemi tur afseri seri Resulullah Hüsru müezzemi tur fahri maseba Muhammed şafi ceza Muhammed ber tu can feda Muhammed
قيامه بسته هر قدم قيامتم وار هر قدم قيامتم وار نا اغر رسالتم وار هر قدم قيامتم وار نا اغر رسالتم وار نا جزر اصالتم وار هم نبای رحمتم وار هم شعار وحدتم وار هم شعار وحدتم وار درد در بادا محمد روحی من صفا به به دردی من دوا بیده دردی من دوا محمد روحی من صفا محمد به به دردی من دوا محمد روحی من صفا به به دردی من güzel bunu ben okumasam özümü bağışlayabilmərəm az çünki bura çıxandan İmam Sadıqdan ad apardım Hazreti Peygamberdən ad apardım Hazreti Zəhradan ad apardım bizim amma bir dənə pasportumuzun nömrəsi var o da Hazreti Ali İbn Əbi Talibdir gərək orada ad aparmalıdır çün ad aparmasam özümü bağışlayabilmərəm bir beyt gərək hamı bir dənə ya Ali desin ki qo bilsinlər ki bunların əvvəli də ya Ali'dir ortası da ya Ali'dir axırı da ya Ali'dir də Bizim əlisiz günümüz olmasın bir günümüz. Kör nə gözəl Arşı tutub dən bu gün Yavaş oxuyacam Ta həzz eləyə biləsən bu beyti məndən Ey şəhilə fətə əli عالم مقتدا علی عاشق رب العالمین عشق ده بیریا علی عشق ده بیریا دینن ده دینن قربانم سنه دینن قخما جنن چشنین ادن سشیزن اتانما جنن دینن ده فخر اله جنن چه علی یادی دیرم ای شهلا فتا علی عالم مقتدا علی عاشق رب العالمین عشق ده بیریا علی گتردی کعبه ده سنی وجود حی لا مکان نیه Niyə? Gətirdi Kəbədə səni Vücudə həyilə məkan Mülk-i səmadə səslədi Bu ev sənindir ya Əli Mülk-i səmadə səslədi Bu ev sənindir ya Yadıma düşdü Niyə əlini Kəbədə gətirdi Gətirəndən sonra dedi Mülk-i səmada səslədi, bu ev sənindir, ya Əli. Bilmirəm, keçən il dedim ya, yox. Eşidənlər öz işləri də eşidməyənlər eşidər. Həzrəti Əli ilə xanım Zəhranın izdivacı sentyabrın 15-i idi. Əyləşmişdim evdə, gözləyirdim məclisi. Ki, vaxt gəlsin, çatsın, bir toy məclisimiz var idi orada. Dəvətliydik. Bir qardaş bir SMS göndərdi mənə, hacı. Bir SMS göndərdi telefonda mesaj. Açdım, təbriş mesajı idi. O qədər o söz mənim qəlbimdə təsir qoydu. Oxudum, oxudum. Gəldi, dedi ki, bir alim, adı yadımdan çıxdı, huşumdan çıxdı. Böyük alimlərdən olub. Deyir ki, o, deyir, mən fikirləşdim ki, Niyə Əli Kəbədə dünyaya gətirib? Səbəblər saydım öz-özümə ki, niyə Kəbədə dünyaya gətirib? Tapa bilmədim. İndi Allahın höccətidir, bu cür, onlar elə belədir. Amma o ümdə səbəbi axtardım, tapa bilmədim. Gəldim izdivac günü, sualımın cavabını tapdım. Deyirlər ki, ağa, nə idi o sualın cavabı?
Der fikirləşdim ki, sadə bir cavab fikirləşdim, tapdım ki, fikirləşdim ki, qardaş, gəlin peyğəmbərin evindən çıxırsa, gərəkdir bəy də Allahın evindən çıxsın da. Başqa bir yeri yoxdur. Başqa bir yeri yoxdur. Başqa bir yeri yoxdur. Qurbanlı meşquya, sevincdəndir, neynə? Başqa bir cavabı yoxdur. Fikirləşdim, dedim, başqa bir neynəyək? Gəlin peyğəmbərin evindən çıxsa, gərəkdir bəy də Allahın evindən çıxsın. Xeyri yoxdur, bax. Keçirdi Kəbədə səni, vücudə həyyila məkan, mülk-i səvadə səslədi bu ev sənindir, ya Əli. Qudumi əqdəsün sənin, veribdi Kəbiyə səfa, edibdi qibləgəh evim bu illətə xuda. Əli, gər olmasaydın aləmin, yox idi zərrə qiyməti. İşıqlanıb vücudu və tamamı masəva. Əli, gör nə gözəl ərşi tutub dəm bu gün. Kəş bilə biləydik. Gör nə gözəl ərşi tutub dəm bu gün. Yattı bizə qüssə kədər qəm bu gün. Səsləcinən sən əlini həm bu gün, həm də ki ayən dədinən. Ya Əli, mən deyirəm sən dədinən. Ya Əli, bir beyt əyləşim yerə, amma o ya əlin yadigar qalsın, hamı desin. Bir il burada ya Əli demişik, qoy bu Hüseyniyyənin divarları, sütunları qiyamətin günü hamımıza şəhadət versin. İlahim, mən şahid idim, bunlar Əlinin adını necə səslədilər. Qurban olum eşqilə, dərsimi ustadi təriqət verib, ağlayana müjdəyi cənnət verib. Allah bu eşq aşiqə izzət verib, Allah Əlini bizə demət verib. Şükr elə ey bəndə dinən, mən deyirəm sən də dinən. Ya Əli, zamanına bir ucalı salavat.